Dünən işləməkdən yorulan və işdən çıxan bir rəfiqəmlə danışırdım. Dedi, özümə plan qurmuşdum ki, idmana gedəcəm, özümə qulluq edəcəm, amma neçə həftədir ki, xəstəliyim məndən əl çəkmir. Bu hal sizə də tanış gəlir. Çox vaxt məzuniyyətə çıxanda da eyni olur. Həyat, səyahət, özünə baxım planları qururuq, amma bədən bizi saxlayır. Sən məzuniyyət planlayırsan, bədən isə bərpa. Niyə? Çünki aylarla, illərlə yığdığımız stresi, yorğunluğu bədən dərhal büruzə vermir. Biz dayananda isə deyir, hə, indi təmir vaxtıdır. Əslində çıxaracağımız dərs sadədir. İş-həyat balansı sadəcə motivasiya üçün deyilmiş söz deyil. O həm işçilər, həm rəhbərlər üçün uzun müddətli işləyən uğurlu strategiyadır. Və ən əsası, xəstəlik məzuniyyəti götürmək isə günah deyil. Əksinə, bu həm özün, həm də komandan üçün məsuliyyətdir. Çünki bəzən ən böyük məhsuldarlıq dayanmaqdır. Bəs sən balansı vaxtında qoruyursan, yoxsa bədən məcbur edəndə dayanırsan?